Növbəti Getz aparatımızı müştərimiz üçün göndərişini edirik. Çox suallar verirsiniz ki, bunun adi vibratorlardan fərqi nədən ibarətdir? Və məhsul ümumiyyətlə tam rəsmi şəkildə sertifikatlıdır. Sertifikatlı bir məhsuldur və bu aparatın üzərində 15 dəqiqə qalmaq 5 kilometr qatışa bərabərdir. Bunu sədərəkdə olan, nə bilim, o birisi o sosial platformalar, satış platformalarında olan aparatlarla səhv salmayın. Çünki bu müalicəvi funksiyası olan və 11 növ xəstəliyin yaranmasının qarşısını alan bir cihazdır. Və taxırıq toka. Aparat ümumiyyətlə iki rejimdə çalışır. Sürətli və asta rejim. İndi buradan taymerini qoşuruq. Vahid bəy, bir dənə kömək eləyin. Taymeri qoşduq. Bax, artıq yavaş-yavaş işləməyə başlayır. Bax, bu aparatın üstündə gördüyünüz bu 360 sinir nöqtəsi fizioterapiya, iynə batırma, iqloterapiyanın ən müasir formasıdır. Yəni bu sadəcə vibrasiya verən aparat yox, sırf müalicəvi funksiyası olan masajordur və Səhiyyə Nazirliyi tərəfindən rəsmi şəkildə sertifikatlı bir aparatdır. Hal-hazırda Ramazan ayı boyunca aparat xüsusi endirimdə olacaq. Faydalanmaq istəyənlər səhifədəki nömrə ilə əlaqə saxlaya bilər. Baxın qolbaq necə titrəyir. İndi görün bu sizin qan damarlarınızı necə təmizləyəcək və qan dövranınızı necə yaxşılaşdıracaq.